Nərmin xanım, bax, dövrümüzün belə bir, mən deyərdim ki, həqiqətən problemi var. Bir çox bəylər düşünür ki, qadınlar ağıllı deyirlər. Ağıllı qadın necə olmalıdır ümumiyyətlə? Bəylər düşünür ki, xanımlar ağıllı deyirlər. Aha. Bunu deyən bəyi mən tanımaq istəyərdim, sözün açığı. Çünki çox iddialı bir sözdür. Bilirsiniz də, dövrümüz o qədər inkişaf eləyib ki, xanımlar o qədər üzərlərində işləyirlər ki, həddindən artıq. Yəni istər ailədə olsun, məişət işlərində, istər biznesdə olsun, xanımlarımız hal-hazırda çox belə təqdirə layiq işlər görürlər. Bunu mütləq vurğulamalıydım. Həqiqətən mən də. Bəli, yəni bir xanım olaraq da, bir insan olaraq da bunu biz deməliyik, üzərindən keçə bilməliyik. Ağıllı xanım necə olmalıdır? Ağıllı xanım tamamlanmış xanım olmalıdır. Nə istədiyini bilən xanım olmalıdır. Dəqiq olaraq bilməlidir. Səhvlərindən nəticə çıxaran xanım olmalıdır. Aha. Bəli. Həyatda özünü tapmış xanım insan olmalıdır. Tamamlanmış deyəndə biz nə deyirik? Yəni mən necə tamamlanım? Mən necə bilim ki, mən tamamlanmışam? Yoxsa yox. Siz onu hiss edəcəksiniz o nöqtəyə gəlib çatanda. Nə vaxt ki biz narahatıq, nə vaxt ki biz başa düşürük ki yerimizdə deyilik. Nə zaman ki biz bilirik müəyyən qabiliyyətlərimiz var iş anlamında desək, ancaq biz məsələn lazımı orada qazancımız yoxdur, özümüzü öz qabımızda hiss eləmirik. Bunlar artıq ruh bizə o barədə məlumatlar verəcək də, gözə görünməyən siqnallar gələcək. Biz o zaman demək ki tamamlanmamışıq, yerimizdə deyilik. O proses pika çatanda, xanım tamamlananda, bəli, onu hiss edəndə biz anlayırıq ki, bəli, xanım ağıllı xanımdır. Niyə? Çünki özünü tanıdı, öz tələblərini dəqiq şəkildə bildi. Belə bir söz var, insanın özü ilə əlaqəsi. İnsanın özü ilə əlaqəsi. Bəli, insan hər zaman özü ilə, öz daxili ilə əlaqədə olmalıdır. Bu çox önəmlidir. Qəşəng bir yerdir bax. İnsanın özü ilə əlaqəsi. Bəli. Biz o qədər öyrəşirik ki, Aytan xanım, kənar ünsürlərə, kənar insanlara, ətrafdan onu deyəcəklər, belə baxacaqlar. Aha, standartlar belə, hamı məsələn belə bir bədən ölçülərində olmalıdır. Hamının misal üçün ən son model iPhone həmən almalıdır. Hamıda belə marka maşın olmalıdır. Misal üçün də bunlar ətrafın bizə marketinqin gətirdiyi müəyyən qəliblərdir, doğrumu? Ancaq insan var ki, həqiqətən bunlara ehtiyacı yoxdur. Dolayısıyla ehtiyacın olmadığı halda həyatına gətirdiyin insanlar, hadisələr, ünsürlər bunlar nəyi göstərir? Özünlə əlaqənin olmadığını. Özünlə əlaqəsi, özü ilə əlaqəsi qırılan insanda istər xanım, istər bəy olsun, fərq etmir. Bu zaman nə baş verir? Ziddiyyət. Sənin ruhun sıxır. Aha. Sən başa düşürsən ki, sən burada olmalı deyilsən. Ya missiyanı yerinə yetirmirsən, ya da özünlə əlaqəni itirmirsən. İtmisən də. Bəli, itmisən. Nədə itmisən? O sənə yeridilənlərin içində itmisən. Ancaq özünə qaydanda, sadələşəndə, özünlə səmimi olanda, istər kölgə tərəfini tanımaqdan söhbət getsin, istər özündə həmişədən o bildiyin məqamlarla olsun. Fərq etmir. Hər bir halda özünlə tanıyanda, özünü tanıyanda, özünlə üzləşəndə, səmimi olanda dəqiq biz o yola gəlib çıxırıq ki, biz nə istəyirik?